Nazirliyindən. Sizcə bu təyinatı və arxasınca istefalar xəbərini necə qarşılamalıyıq? Hansısa bir prosesin başlanğıc nöqtəsidirmi, yoxsa bundan uzaq gedən nəticələr çıxarmaq lazım deyilmi? Çünki həm də seçki ərəfəsidir, o baxımdan insanımız bir çox təxminlər yürüdürlər. Sizin versiyanız necədir, Ədalət bəy? Hazırda quru qoşunları Azərbaycan ordusunun ən iri, ən çox sayılı tərkib hissəsidir və bütün ordu korpusları məhz quru qoşunlarının tabeliyindədir. Hətta Naxçıvanda yerləşən ümumi qoşun ordu da, baxmayaraq ki, oranın da komandanı Müdafiə Nazirinin müavinidir, quru qoşunlarının tərkib hissəsidir. İndi gələk ki, təyinat məsələsinə. Ənvər Əfəndiyevlə çox yaxından bir tanışlığım olmayıb, amma xidmətimizdə də kəsişməmiş olmamışdı. Amma müsbət bir fikirlər söylənmirdi. Nədənsə narazılıqlar daha çox səslənirdi onun fəaliyyəti dövründə. Amma hər bir halda biz Ənvər Əfəndiyevin yerinə Hikmət Mirzəyevin təyin olunduğunu gördük. Hikmət Mirzəyev, mən 92-ci ildən onu tanıyıram. Həm 1-ci Qarabağ müharibəsinin iştirakçısıdır, həm 2-ci Qarabağın, həm aprel hadisələrinin, həm vətən müharibəsindən əvvəlki və sonrakı dövrdə baş verən toqquşma, münaqişə, antiterror tədbirlərinin iştirakçısıdır. Sadəcə bir iştirakçı deyil, bu proseslərin 1-ci Qarabağda o qədər də yüksək vəzifədə deyildik, daha gənc idi. Amma ondan sonraki dövrdə, yəni xüsusi təyinatlar yaradılandan sonra, bilirsiniz, 1999-cu ildə yaradıldı və o yaradılan gündən də Hikmət Mirzəyev onun komandanı. O hərbi məktəbi Rusiyada bitirmişdi, akademik təhsili isə Türkiyədə almışdı. Yəni hər iki SSSR və NATO sistemlərinin hərb təhsilini almış birisidir. İkincisi, Azərbaycanda heç kim tərəfindən müzakirə olunmayan bir figurdur. Azərbaycanın qələbəsini təmin edən az sayılı qəhrəmanlardan biridir. Vətən müharibəsi qəhrəmanı olaraq 83 qəhrəmanımızdan yəni biridir. Ən yüksək vətən müharibəsi qəhrəmanı, rütbəsini daşıyan hərbçimizdir. Ümumilikdə isə Hikmət Mirzəyev dedikdə XTQ ağlımıza gəlir. XTQ isə yalnız Ermənistanın deyil, Azərbaycana çək gözlə baxmaq istəyən istənilən rəqibimizin, istənilən düşmənimizin qorxulu röyasıdır və bu qorxulu röyanı da yaradan, onu formalaşdıran, onu döyüşə hazırlayan, o insanları ölümün gözünə dik baxa-baxa ərazilərimizin azad olunması üçün döyüşə yerdən məhz Hikmət Mirzəyev olub. Hikmət Mirzəyev xalqımızın qəlbində elə bir böyük tarixi abidə qurub ki, o abidəni başqa kimsəyə qurmaq, bəlkə Ali Baş Komandanımız xaric heç kimə aid etmək olmaz. Yəni o qədər Hikmət bu xalqın qəlbində özünə məxsus bir izlər salıb. Və təbii ki, Ali Baş Komandanın da o Hikmət Mirzəyevin müharibə zamanı xidmətlərini nəzərə alması birbaşa özünə zəng edirdi. Xatırlayın, birbaşa rayonlar azad olunandan sonra Ali Baş Komandan Hikmət Mirzəyevə zəng edirdi, onu təbrik edirdi. Və oktyabrın 17-sində Hadrut azad olunandan sonra Füzuli istiqamətinə keçdi qoşunlarımız. Füzuli azad olunan kimi Hikmət Mirzəyev general leytenant rütbəsini Ali Baş Komandan təqdim etdi. Müharibənin içində çox riskli bir qərardı. Yəni belə götürəndə müharibə davam edir. Hələ nəticənin, son nəticənin nə olacağını kimsə bilmir. Amma baxın, Ali Baş Komandan o qədər arxain idi ki, Hikmət Mirzəyev bacaracaq bu işi, verilən əmri son nöqtəsinə qədər yerinə yetirəcək deyə. Halbuki oktyabrın 17-sində ağır itkilər verirdik. Ərazi azad edirdik, amma itkilərimiz də var idi. Onların sayı sonradan açıqlandı. Canavar kimi övladlar itirirdik. Tabuta sığmayan oğullar itirirdik. Amma ümidimiz var idi ki, bu işi Hikmət Mirzəyev və digər qəhrəmanlarımız həyata keçirəcəklər. Ona görə də belə bir təyinatın verilməsi xalqımızın da, ictimaiyyətimizin də, Hikmət Mirzəyevin yalnız adını eşidənlərin belə ürəyindən oldu.
İndi mən də təbii ki bu qərarı eşidib sevindim. Öz hisslərimi də bir status şəklində paylaşdım və Ali Baş Komandana da belə bir uğurlu təyinata görə təşəkkür edirəm. Bu təyinat Azərbaycanın Türk ordu modelinə keçid məsələsində, Azərbaycan ordusunun döyüş potensialının yüksəldilməsi məsələsində, ümum qoşun ordu korpuslarının xüsusi təyinatlılar qədər belə deyək, yüksək vərdişlər, yüksək peşəkarlıq imkanları əldə etməsi istiqamətində Hikmət Mirzəyevin böyük rolu olacaq. Bu təyinata görə də təbii ki, Ali Baş Komandanımıza təşəkkür edirik. Hikmət Mirzəyevə də müqəddəs vəzifələrinin icrasında uğurlar arzulayırıq və inanıram ki, ordumuzun döyüş imkanları bundan sonra da yüksələn xətt üzrə inkişaf edəcək.